Videoya keçməzdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da videonu bəyənmək saniyələr alır. Şərhdə öz fikirlərinizi yazın. Azərbaycan xalqı 44 günlük vətən müharibəsində ona dəstək olanları da arxasınca məkili planlar quranları da gördü. Çox təəssüf ikincilərin sırasında milyonlarla soydaşımızın yaşadığı İran da yer aldı. O İran ki, hələ işğal dövründə Azərbaycanın təcrid etdiyi Ermənistan üçün həmişə nəfəslik rolunu oynadı, işğalçıların qayğısına qaldı. Azərbaycanın haqq savaşına başladığı torpaqlarının azad edilməsi uğrunda döyüşlərə atıldığı bir zamanda İran öz sərhədlərini Ermənistana qanunsuz silah çatdırılması üçün taybata açdı. Bu təxribata isə İranda yaşayan soydaşlarımız səssiz qala bilmədi. Yalnız onların əzimkarlığı sayəsində İran dövlətinin məkilli planı ifşa olundu və bütün dünyadakı azərbaycanlılar, həmçinin haqqını haqdan ayırmağı bacaran insanlar Tehranın əsl simasını görə bildi. Qarabağ zəfərimiz həm də İran İslam Respublikasının anti-İslam mövqeyini bütün müsəlman dünyası qarşısında ifşa etdi, ortaya qoydu. Görünür, bütün bunlar İran dövlətinə dərs olmayıb ki, yenə də sadəcə erməni qardaşlarının eşqinə öz xalqının təmsil etdiyi bütün dəyərlərə xəyanət edərək Ermənistana arxadayaq durmağa davam edir. Çünki müharibədən sonra İran tırları Qarabağa sülh məramlıları nəzarətindəki Laçın dəhlizi vasitəsilə yük daşımağa başladılar. Özü də həmin torpaqların əsl sahibindən icazə almadan yalnız öz məkili hədəflərinə çatmaq naminə. Bu azmış kimi İran indi də Qarabağın bərpası prosesinə sürətlə qoşulub. Özü də yeni ermənilər tərəfdən. Bu ölkədə fəaliyyət göstərən Joyakar.com saytında Qarabağda tikinti işlərinə ustalar tələb olunur başlıqlı elan yerləşdirilir. Bu ölkədə fəaliyyət göstərən Joyakar.com saytında Qarabağda tikinti işlərinə ustalar tələb olunur başlıqlı elan yerləşdirilir. Bu elan həm də İranın regionda qüdrətli Azərbaycanın varlığından narahatlığının elanı kimi oxunur. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.